İstəyirsən ki, nəsə danışasan və yaxud nəsə oxuyasan, adama öskürək gəlir, narahat olur. Və biz də bu problemin aradan qalxması üçün tövsiyələrə ehtiyacımız var. Xoşbəxt xanım Ağayeva Yovşan Klinikasının təsisçisi, ümumi terapevt Xoşbəxt xanımdan bu sözümü eşidəcəyik. Buyurun. İnşallah. Deməli, bax, öskürək nədir? Əvvəlcə onu danışaq. Öskürək əslində refleksdir. Orqanizmi qorumaq üçün refleks. Tənəffüs yoluna düşmüş, istər infeksiya, istər virus, istər yad maddə, istər qıcıq, istər allergen faktoru orqanizmindən xaric eləmək üçün güclü nəfəs vermədir. Öskürürsən, onu xaric edirsən. Özü qoruyursan, öskürməsən, boğularsan. Məsələn, misal gətirirəm. Birinin görürsünüz, çəkir, boğazına nəsə düşür. Biz heimlik manevri eləyirik, görürsən, onu xilas eləmək üçün. O qədər dünyasını dəyişənlər olub elə şeydən ötürü. Yəni, gedib boğazına bir nar dənəsi, yaxud bir quru çörək qırıntısı qayılaxıra. Öskürək olmasa, xəstə onu qaytara bilməz və anında dünyasını dəyişər. Nəfəsi kəsilir.